Çox sağ olun, çox istedadlı, həmişə ümumiyyətlə ifalara xüsusi bir münasibət sərgiləyən Vüsal Hacıyev. Xoş gəlmişsiniz. Yaşa könül söylədiniz ilkin dəqiqələrdə. Bəlim, Kəlim Müşfiq poeziyasına sökəndik. Və icazə verin, nəfəs almadan çox dəyərli heyəti Rüstəm Müslümov, bizim çox dəyərli tarzən. Bugünkü musiqi tərtibatını bilir ki, sizə bağlıdır. Çox gözəl bir repertuarla Kəlim Müşfiq poeziyasının, onun ümumiyyətlə o ruhun istiliyini, sevgisini bizə çatdıracaqsınız. Əlbəttə ki, musiqilərin dili ilə. Elnur Salahov, sizi də xoş gördük. Siyaviş Kərimov və Rizvan Tarverziyev. Yaşa könül, Mikail Müşfiq. Siz də çox sağ olun. Ayrıca bir istilik gətirdiniz, bəli. 16 yaşımdaykən ifa eləmişəm. Aha, bəli. Dövlət fonduna da hələ ki, saxlanılıbdır. Mahnı gördü, mənim üçün tarixçəsi var. İlk profesional səhnəyə başlayan anlamı mahnı ifa eləmişəm. Çox sevdiyim əsər idi. Çox sağ olun ki, yəni şərait yaratdınız. Neçə illərdən sonra bu mahnı yenidən mən ifa elədim. Çox sağ olun. Ümumiyyətlə, həmişə sizin ifalarınız, yenə təkrar edirəm, xüsusi bir münasibətiniz. Həmişə arzu olunandır. Yaşa könlündəki ovqatımızda bir ayrı yeri var həmişə. Könlümüzdə bir ayrı yeri var. Çox təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Bəli, bu istiliyi bizə çatdırdınız. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər birinizi. Yaşa könül söylədi Vüsal bəy. Bəli, mənim könlüm deyir ki, hələ bunlar nədir ki, gözəl günlər, şad günlər, şən günlər hələ qarşımızdadır. Doğrudan da Çağdaş Azərbaycan poeziyasının çox görkəmli, unudulmaz, həmişə sevə-sevə oxunan, oxunulan Kəlim Müşfiq poeziyası həmişə zamanı
qabaqlayıb, həmişə zamanı geridə qoyub. Mükəllim müşfiq kimdir? Vaxt ilə özü bu sualın cavabına belə cavab verir ki, mən çıxdım deyir ziyalı bir ailədən, bəli, xəyalımda millət, ruhumda vətən. Doğrudan da təpədən dırnağa qədər Mükəllim müşfiq poeziyası vətəni ifadə edəm. Yəni, vətənin adından, həmişə millətin adından, onun dərdindən, sərindən danışan bir şair idi. Onun ümumiyyətlə yaradıcılığı çox şaxəlidir. Mükəllim müşfiqdən ümumiyyətlə söhbət gedəndə mən onun çox sevirəm. Mən bilirəm ki, sizlər də onu çox sevirsiniz. Bugün bizə təşrif edən qonaqlar da bu görüşə, bu ünsiyyətə çox sevərəkdən gəliblər. Çünki Mükəllim müşfiq poeziyası o qədər kövrək, ilğımı bütöv, ümumiyyətlə insan ürəyinə munis düşüncələr bəxş eləyir ki, nə qədər danışsan da, nə qədər söyləsən də, yenə də düşünürsən ki, elə bir doymursan bu sevgidən, doymursan danışmaqdan, doymursan çatdırmaqdan. Bəli, Mükəllim müşfiq yazırdı bir vaxtlar ki, çox şeirləri əzbərə yadımızdadır, deyir, budur həyatdakı gözəllik, ancaq qüvvətli yaşamaq, canlı yaşamaq, bəli, soyuq duyğuları işıqlandıran, günəşlə yarışan nə bəxtiyardır. Mən düşünürəm ki, bugün qonaqlarımız o bəxtiyarlığın, o cəmliyin içində olacaq bizə ayrılan vaxt müddətində. Çünki müşfiqimizdən, bəli, məhz bizim müşfiqimizdən bugün söhbət açacağıq. Qonaqlarımız həmişə dəfələrlə efir bölüşmüşük. Bugün də yenə də Mükəllim müşfiq poeziyasını oxuculara, ədəbiyyat sevərlərə, ovqat sevərlərə çatdıracaqlar. Çox dəyərli ədəbiyyatşünas tənqidçi Əsəd Cahangir. Xoş gəlmişsiniz Əsəd müəllim. Və eyni zamanda əməkdar jurnalist, pedaqoqa üzrə fəlsəfə doktoru Qafar Əsgərzadə. Sizi də xoş gördük. Və növbəti qonağımız isə Bakı Bələdiyyə Teatrının aktyoru Qiraiçi Toğrul Rıza. Sizi də xoş gördük, sizi də təşrif edin. Xoş gördük hər birinizə. Əsəd müəllim, Qafar müəllim, Toğrul bəy. Mən təbəssüm üzümə gəldi, bilirsiniz niyə? Çünki canlı müşfiqimiz gəldi bugün. Hər birinizi xoş gördük. Sevirik Mükəllim müşfiqimizi. Gəlin bu sualın cavabını. Baxın, deyirəm zaman keçir, dövr dəyişir. Əsəd müəllim, Qafar müəllim, Toğrul bəy. Amma baxın, zaman bizdən Mükəllim müşfiq uzaqlaşdırmır. Əksinə sevgini daha da yaxınlaşdırır. Daha da o əzəmətin böyüklüyünü, o vüqarı daha yaxın edir. Niyə? Nədir bu sir? Nədir bu xüda? Nədir ümumiyyətlə bu sevginin cavabı? Haradan başlanır? Hərimizdə bilirəm ki, əslində bir xəttdən, bir mərkəzdən başlanır, amma yenə də şaxələməkdə fayda var. Buyurun, Əsəd müəllim, elə sizdən başlayam. Mükəllim müşfiq Azərbaycan poeziyasının işığın, sevginin, sevincin, şadlığın, gözəlliyin rəmzidir. Yəni, Azərbaycan ədəbiyyatında bəlkə də ən kədərli şair Füzulidir. Ən sevincli şair Müşfiqdir amma. Amma 30-cu illərdə Füzulinin üzərinə hücum çəkəndə, Füzuli köhnəliyib, qədim dövrdü, sovet quruculuğuna yaramır deyəndə, ilk dəfə sinəsini qabağa verən, özümüzü öyməyəlim, Füzuliyə dəyməyəlim deyən də Müşfiq oldu. Biri bizim bədii fikrimizin sevinç qütbüdür, biri kədər qütbüdür. Amma onlar bir-birinə görürsünüz necə yaxındılar. Çünki bu həyatın özünün qanuna uyğunluğundan doğur. Bütövlükdə götürəndə Müşfiq başdan-başa işıqdan, nurdan, sevgidən, sevinçdən ibarətdir. Əgər Mükəllim Müşfiq yaşasaydı, dünya şair olacaqdı. O çox az yaşadı, təxminən 27-28 il. Yəni, o yaradcılığının yalnız ilk qələm məşqlərini elədi, belə demək olar ki. Amma bu məşqlərlə də dünya və Azərbaycan poeziyasının şedevrlərini yaratdı. Məsələn, bu yaxınlarda bir neçə il öncə ən gözəl Azərbaycan lirik şeiri hansıdır deyə bir sual olundu. Oxucular arasında rəy sorğusu keçirildi və yekdilliklə Mükəllim müşfiqin yenə o bağlaydı şeiri birincilik qazandı. Yəni 36-35-ci ildə yazılmış bir şeirdir də, yenə o bağlaydı, yenə yığışaraq siz, bəlkə də Toğrul deyəcəkdi bunu, siz deyəcəkdiniz. Əslində bir maraqlı bir sevgi var, hamının ürəyindən keçir ki, o sevgi, o şeirlərində. Mən bir bəndin deyərəm, siz, baxın indi burada, indi mən onun bir araşdırmaçı kimi deyirəm də, baxın, deyir ki, Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə fırtınalar, qasırğalar coşaydı. Mən hirsim boğaydı, cumbalaydım səni dalğaların əlindən, yapşaydım belindən. Xəyalımın yelkəni zərrin saçın olaydı, sular xırçın olaydı. Hər dalğa bir kişniyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yəni, sadəcə sevgi mövzusunda yazıldığı üçün yox, sadəcə işıqlı olduğu üçün yox, həm də böyük bir sənət nümunəsidir. Məsələn, bizim poeziyamızda dalğaları ata çox bənzədə bilərlər. Bəlkə də Müşfiqə qədər də bənzətmişlər. Amma Müşfiq o dalğaların yüksəyə qalxırıya at yalı kim ölürdü, ağ olur.
o dalgalar. Onu o kadar güzel verir ve istersemez indi Toğrul onu deyende yakin ki nezar olacak. İstersemez sen o dalgayla bir yerde ifaçı kalkmalıdır. Sonra da dalgayla bir yerde yenmelidir. Şehrin öyle güzel bir ritmi var ki. Sonra mesela ikinci bir şehir tapmaq çətindir ki, qısqançlıq hissini bu qədər gözəl versin. Qəlbimdə qasırğalar, fırtınalar coşaydı, məni hirsim boğaydı. Yəni, dalğaya da qısqanır onu. Yəni, yalnız bəlkə də Füzulinin bir beyti var, indi mən təəssüf ki, onu bilmirəm. Deyir ki, sevgilisinə müraciətində, mən istəmirəm sən mənim adımı çəkəsən. Çünki mənim öz adımı sənin dodaqlarına qısqanaram. O Füzuli deyir. Bəlkə də bu qısqançılığın ən gözəl ifadəsinin yenə də birini Füzuli yaradır, o birini Müşfiq yaradır. Ümumiyyətcə, bunlar bir-birinə çox bağlı şairlər. Baxmayaraq ki, ilk baxışdan uzaqdırlar və klassik ədəbiyyat üzərinə, klassik musiqi üzərinə, tar üzərinə hücum ediləndə Füzulini qoruduğu kimi həyatını təhlükə altına ataraq oxu tar, oxu tar deyə yenə tarı qoruyan Müşfiq oldu. Çünki Müşfiq, bilirsiniz, mən Azərbaycanı bölgələrə bölməyin tərəfdarı deyiləm. Tardı, kamandı, sazdı, Qarabağda da məşhurdu, sevilir, Şirvanda da, Qazaqda da, hər yer bizimdir. Amma Bakı mühiti o klasik poeziya, klasik ədəbiyyata xüsusi bağlılığı ilə seçilir. Və Müşfiq Bakı Abşeron mühitinin getirməsidir, Xızıda doğulub böyümüşdür. Bu, o nə qədər də şehirlərindən birində, məsələn, deyir ki, 28 aprel hətta tərənnüm eləyir, deyir ki, mən əzələn bir sinifin haykıran, haq bağıran sədasından yarandım. Ölümlərin pəncəsində hıçqıran, məzlumların nəvasından yarandım. Bəli, öz zəmanəsinin gənc bir şairi kimi sovet ideologiyasına inanırdı o. Çünki hələ ideologiya özünün bütün o canavar sifətini göstərməmişdi. Müşfiqin qəlbi böyük ümidlərlə, böyük alıcılarla doluydu. Deyirdi, yelkənim açılır, qara yeləsmə, mənim bu dəryada bir sandalım var. Amma hiss eləyirdi o. O mühitin gətirəcəyi o dəhşətləri gənc 27-28 yaşında olsa hiss deyil. Fikrinizə qüvvət olaraq, ümumiyyətlə, sizin həmişə təhlilləriniz maraqlı gerçəklər ortaya qoyur, Əsəd müəllim. Onun ümumiyyətlə, fəhimli olduğunu da qələm yoldaşları da o vaxt kifayətlər bu barədə etiraf edirdilər. Və maraqlıdır ki, niyə onun fəhmi bu qədər zəhm yaradırdı? Bəlkə də bu ayrıca sualın bir cavabıdır. Qafar müəllim, buyurun, xoş gəlmişsiniz. Çox sağ olun. Mən elə bayaq Vüsalın oxuduğu o Yaşa Könül mahnısından başlamaq istəyirəm. Orada fikir də səsləndi, Yaşa Könül. Və Müşfiqin təxəllüsünün mənası şəfqət deməkdir də, şəfqət işıq. Deməli, bəlkə də elə bu təxəllüsü götürməklə Müşfiq elə oxucularına öz şeirlərlə, o misralarıyla bir şəfqət toxumu ürəklərinə, qəlbinə səpib və bu da onu bəlkə sevdir. Mən deyim ki, elə Mircalar Paşayevin sözlərindən desəm, bəlkə daha da gözəl səslənər. Mircalar Paşayev deyirdi ki, Mikail Müşfiq Azərbaycan poeziyasında parlayan, çağlayan bir dağ şəlaləsidir. Onun dərin lirizmə, malik, romantik lirik sənət nümunələri milyonlarla insanın qəlbini hakim kəsilərək onu 20-ci əsr Azərbaycan ədəbiyyatının klasiklərini birinə çevirmişdir. Bəli, heç də hər sənətkara, Əsəd müəllim, yəqin ki, sizə təsvir edəsiniz, heç də hər sənətkara nəsib olmayan klassiklik zirvəsinə yüksəlib 29 yaşında Müşfiq. Bayaq qeyd olundu. Mikail Müşfiq 28 yaşında həbs olunub, 29 yaşında qətlə yetirilib. Və o 28 ildən də nəzərə alsaq ki, 18 yaşından, 17 yaşından şeir yazmağa başlayıb. Onun 29 illik həyatının cəmi 10 illik yaradıcılıq nəmdir ki, və bu yaradıcılıq da mənim deyək ki, hələ o ilk adımlarını atırdı. Bəlkə o belə deyək, cızmaqaralarını edirdi. Amma o, dırnaqası deyək, mənə cızmaqara, o mənada ki, amma o yazdıqları sözün əsr mənasında böyük bir xəzinəyə çevrildi. Və deyim ki, Mikail Müşfiq, yenə də deyirəm, bunu çəkinmədən deyirəm, yeganə sənətkarlardan ki, hər zaman elə bugün olduğu kimi ən çox sevilən, ən çox müraciət olunan, ən çox tələb olunan, ən qüdrətli, ən qüvvətli, ən sevilən şairlərdən, sənətkarlardan biridir. Əlbəttə, mənə yaxşıda heç vaxt tükənən deyil bu sevgi. Heç vaxt, bəli. 26-cı ildə, keçən əsr 26-cı ildə bir gün şeiri ilə gəlmişdi ədəbiyyata. Amma biz onu lirik şair kimi tanıyırdı. Ən çox sevgi, məhəbbət, eşq şairi kimi. Amma onun digər şeirlərdə, indi söhbət veriliş boyu biz yəqin ki, müəllim də biz müraciət edəcəyik. Vətənpərvərlik şeirləri, əməyə həsr olunan şeirlər, torpağa həsr olunan şeirlər və digər şeirlər və bayaq qeyd olunan kimi. İndi biz deyik,
tək tarın müdafiəsindən qalxmadı. Bəli. Sındırılan saz poemasından sazın da müdafiəsindən qalxdı. Və bir də bir sual olunur ki, Müşfiq nədən bu qədər onun şeirləri musiqiyə yaxındır və mahnılara çevrilir? Onda bir səbəbi var. Tarı çox sevirdi, bəli. Tarı çox meyilli idi. Ondan başqa da. Axı, o özü tarda ifa edə bilirdi. Bəli, bəli. Özü piyanoda ifa edə bilirdi. Aha, özü sazda ifa edə bilirdi. Və bir cəhət dediyim ki, onun ulu babası Aşıq Əlqulu dövrünün çox tanımış aşıqlarından olur. Və oradan da genetik kodlarla keçir. Və atası da şair, dramaturg olub Mirzə Əbdülqədir İsmailzadə Vüsaqi. Və qeyd edeyim ki, onun Şah İsmail, operası Seyfə Mülük, Yusif və Züleyxa. Bunlar uzun müddət bizim opera teatrında səhnəyə qoyulub gedib. Danışacaq yani, o məqamlara. Demək istəyirəm ki, Müşfiq elə doğulandan ziyalı bir sənət ailədən çıxmışdı. Bəli, atası qələm əhli idi. Şair kimi doğulub, belə desək daha doğru. O tara bu qədər vurğunluq, əziz tamaşaçılarımız, tarı bilmək mükəlmişdi. Bəlkə də ona görə şeirləri bu qədər axıcı idi, musiqiyə yaxın idi ki, bu qədər bir-birindən gözəl müstəsna musiqilər ərsəyə gəlib. Hoş gəlmişsiniz Müşfiqimiz. Bu həyatda kimi çıxırsınız. Səhər xanım, mən Qafar müəllimin də, Əsəd müəllimin də fikirlərinə qatılıram. Bəli. Onlar düz buyururlar ki, Mikail Müşfiqin poeziyası çox gözəldir. Yəni ki, o, çox sadə dilinə yazılmış şeirlərdir. Yəni ki, bu yadda qalan şeirlərdir. Ona görə xalq daha çox sevir, səmimi şeirlərdir. Amma mən bir şey də qeyd eləmək istəyərdim. Şəxsən mənim üçün bu poeziyadan əlavə onun nakim o taleyi var. Taleyi, tez... bəli, bəli, kövrək. Mənim fikrimcə insanlara daha çox onu sevdirən həm də bunun həyatı, faciəli həyatının yarımçıq ömrüdür. Çünki mənə yadıma gəlir məktəb illərində mən Mikail Müşfiqlə ilk dəfə tanış olanda, dərslikdən keçəndə, müəllimimiz danışanda onun həyatı haqqında. Düz, mən o vaxt aktor deyildim hələ. Amma yenə bağlaydı şeirini keçmişdik biz. O şeir yaxşı şeirdir. Yəni ki, mən çox istəyirdim o şeiri, lap balaca vaxtından. Sadəcə olaraq onun həyatını biləndən sonra ona sevgim daha da artdı. Ona görə mən fikirləşirəm ki, insanlarımızda ona olan sevginin əsas səbəbi də həm də onun həyatının faciəli sonunda bitməsidir. Doğru, doğru. Şairə ilhamdan maya gərəkdir. Gəlin. Siz olan yer, anası doğacaq. Şairə söyləyər yerindən duran adamın izində haya gəlir. Ay, sağ ol, Qafar müəllim. Mən deyim, siz davam edin. Bir icazə verin, bir sözə deyim. Yadıma gəlir ki, uşaq məktəbdə oxuduğum dövrdə o kitabımızda onun şəkili var idi. Sinif yoldaşlarım birdən baxdılar ki, bu Toğrul oxşayır. Mikail Müşfiq Toğrul oxşayır. Müəllimizə dedilər, özüm də məsələn, gördüm doğrudan da düz deyirlər. Həqiqətən nəsə oxşarlığı var. Elə odur, budur, nəsə elə bir şey. İlahi tərəfdə nəsə bir Allah tərəfindən nəsə bir bağlantı yarandı. Və günlərin bir günü Elxan müəllim Cəfərov çağırdı mənə klipə. Siz filmə də çəkilmişsiniz. Filmə yox, klipə çəkilmişəm. Eyüb Yaqubovun klipini çəkilmişəm. Elxan müəllim zəng elədi. Yenə bağlayıdı da səfərə. Özü mənim ad günüm idi. Ad günümdə zəng elədi ki, bəs səni seçmişik Mikail Müşfiqə. O qədər sevindim. Ən böyük hədiyə oldu. Ən böyük hədiyə oldu. Elə ki, Allah tərəfindən oldu. Eşidək şeiri. Mən istəyirəm ki, bugün hamımızın ürəyimizdə oldu. Şeir də səslənsin. Mikail Müşfiqin yaradıcılığı bugün kifayət qədər çox hörmətli ziyalarımız tərəfindən təhlillə gəlsin söhbət şəklində. Günay xanım İmam Verdiyeva, sizi də xoş gördük. Günay xanım da oxuyacaq. Hə, Rüstəm bəy, hazırlanmısınız? Sənin gülüşlərin. Yəni Ələkbər Tağıyevindir musiqisi, sözləri Mikail Müşfiq dinləyəcəyik. Amma şeirdən sonra, buyurun. Səhra xanım, qəlbin ruhun dili Müşfiqin şeirlərindədir. Müşfiqin şeirlərinə yazılmış mahnılardadır. Tam elə doğrudur. Mən istəyərdim ilk olaraq yenə o bağlayıcı şeirindən başlayıb. Çünki Mikail Müşfiqin ən çox tanınmış şeiri odur. Doğru, doğru, razıyım. Yenə o bağlayıcı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq. Sizə qonşu olaydıq. Yenə oba olaydı. Səni tez-tez görəydim. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham yazıydım səhər, axşam. Arzuya bax, sevgilim. Tellərindən incəmi? Söylə, ürəyincəmi? Yenə oba olaydı. Yenə sizə gələydi. Danışaydıq, güləydi. Ürkək baxışlarınla ruhumu dindirəydi. Məni sevindirəydi. Gizli söhbət açaydıq ruhun ehtiyacından. Qardaşından, bacından çəkinərək çox zaman söhbəti dəyişəydin. Mənimlə əyişəydin.
Yenə də bir vuraydı qəlbimiz gizli-gizli. Sən ey, əsmər bənizli. Bu yaz bir başqa yazdı. Bu yaz daha da xoşdu. Vay o qəlbə ki, boşdu. Hər üfüqdə bir həvəz, hər bucaqda bir umud. İnsanlar daha məsud. Duyğular daha incə, fikirlər daha dərin, ürəklər daha sərin. İnsanların vüqarı, tələbi daha yüksək. Yolumuzdan daş kəsək, təmizlənmiş biraz da. Ellərin keyfi sazdı, bu yaz bir başqa yazdı. Yenə o bağlıydı, yenə o qumlu sahil. Sular ötəydi, dildi. Saçın kimi qıvırılan dalğalara dalaydım. Dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqazlıqlar doğaydı, məni hirsim boğaydı. Cumub alaydım səni dalğaların ərindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı. Sular qırsın olaydı. Bu nə gözəl şehirdi, bu nə gözəl mənzərə. Gəlin, baxın Xəzərə. Çalın bu zonada kiçik qayalıqlara, seyr edəlim bir ara. Gecələr sayrışarkən ulduzlar lalə kimi, işıqlar jalə kimi. Çilənib dağılarkən ətrafa damla-damla ən yaxın bir adamla. Nə gözəldi dinləmək suların nəğməsini, təbiyyətin səsini. Nə gözəldi dolaşmaq isti yay fəsilləri, bu sahilləri. Nə gözəldi səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz şəklindəki sulardan baxaraq ləzzət almaq. Bu mavi şehrə dalmaq, dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən hürküb çəkinmək. Hər dalğa bir titriyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yenə o bağ olaydı, sevdalar ölkəsində, o söyüd kölgəsində, inci qumlar üstündə yenə verib baş-başa, yayı vuraydıq başa. Günlərimiz keçəydi qızğın fərəhlər kimi, dolu qədəhlər kimi. Yarpaqlar arasından uzadaraq əlini, oxşayaraq telini, gecələr darıyıydı saçlarını ay gözəl. Sən gözəlsən, ay gözəl. Əllərində əllərim, gözlərində gözlərim, asılıydı sözlərim könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar, can ciyər olacaqlar. Biraz da uzaqlara açacaqlar girkəni, ruh yeni, həyat yeni. Çıxacaqlar göyləri aşaraq dönə-dönə buludların fövqünə. Uçacaqlar sabaha, uçacaqlar yarına, efir boşluqlarına. Vaxtı ilə bir kölgə tək hür yaşamaq istəyən bu insan oğlu bilsən, azadlıq ölkəsində daha şad olacaqdı. Dünya dad alacaqdı. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq, sizə qonşu olaydıq, yenə oba olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham, yazıydım səhər, axşam. Arzuya bax sevgilim, tellərindən incəmi, söylə. Ürəyincə mi? Bizə minnətdaraq, Toru bəy. İnanın ki, nəsə bir dinləyici kimi elə bildim ki, Müşfiqin dilindən eşidirəm bu şeyi. Çox sağ olun. Çox sağ olun. Necə ruhun sevirik biz Müşfiqimizin? Müşfiqdə oradan bizim... Bağışlayın, bəlkə biraz uzun oldu, amma şehrin orijinal forması budur. Çox vaxt mən fikir vermişəm, bu şehri deyən... Biraz qısa dolmuş versiyada deyirlər. Bunun qısa dolmuş versiyasını deyirlər. Amma mən istəməzdim Mikail Müşfiqə xələl getirəkdə. Yox, yox, qətiyyə toxunmaq olmaz. Toy necə yazıbsa, o cürdə oxuyaq ki, ruhu da şad olsun. Ruhu şad olsun Müşfiqimiz. Bugün iyun ayının 5-idir. Müşfiqimiz bugün 115 yaşı tamam olur. Bu dünyada görmək nəsibimiz olmadı. İnşallah bu dünyada
İnşallah. Görmək, danışmaq qismətimizə yazılır şəxsən mənim. Buyurun. Gülse dudaklarım, uluslar kimi ruhuma seni.
Çox sağ olun, Günay xanım. Çox təşəkkür edirik. Minnətdarıq Rüstəm bəy sizə bu tərtibata. Bir daha yaddaşın deyir ki, əziz tamaşaçılarımız Günay xanım oxudu sənin gülüşlərin. Bəli, musiqisi Əli Əkbər Tağıyev, sözləri Mikayıl Müşüq bizə. Minnətdarıq, hörmətlə yola salırıq sizi. Bəli, əziz tamaşaçılarımız bugünkü övqatımızda təkrar xoş gördük sizin hər birinizi. Azərbaycan poeziyasının, ümumiyyətlə Azərbaycan ədəbiyyatında xüsusi yeri olan, dəstxətdə olan Mikayıl Müşüq poeziyasına bugün söhbət açırıq. Az əvvəl sənin gülüşlərin oldu. Mikayıl Müşüq poeziyası son dərəcə elə yenə bu fikirdə cəm olur ki, həyat sevər bir poeziya idi. Ah, mən bu günü gündən gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Xırda-xırda deyirik, çünki ardım bilirik. Toğrul bə, sizin işinizə qarışmaq istəmirik. Amma yəni, söhbət burada nədən gedir? Ümumiyyətlə, onun poeziyası yenə də bu fikirə gəlir ki, son dərəcə işıqlı bir poeziya idi. Bəyək az əvvəl bir sual verdim ki, məsələn, qələm yoldaşları xüsusi bu fikir vurğulayırlar ki, Əsəd müəllim, Qafar müəllim, yəni onun fəhmi son dərəcə güclü idi. Bu fəhm həm də bir zəhm yaradırdı. Bəzi şeirlərində fikir verirsiniz, məsələn, onun telefonla bağlı, rabitə ilə bağlı şeirləri sanki gələcəkdən xəbər verirdi. O vaxt, o dövr üçün mümkün olmayan gerçəklikləri müşfiq amma şeir şəklində artıq zaman bunlar nə deyirlər? Zamanı qabaqlayan və zamanı geridə qoyan əsərlərdən, mükəmməl əsərlərdən. Hər bir şair, ümumiyyətcə hər bir istedad sahibi, laf müğənnə olsun, bəstəkar olsun, alim olsun. Onda öncə görənlik qabiliyyəti olur. Yəni, bəs elmi fantastika var, ya ədəbiyyatda da var, fantastika ədəbiyyatı və yaxud da elmdə Tsiolkovskidir, ta ki, Newtondur, Einsteindir, ta ki, bunlar elm sahəsinin öncə görənləridir. Ədəbiyyat sahəsinin öncə görəni Nizamidir, Füzulidir, Nəsimidir. Məsələn, Nəsimin öncə görmələri o insanın ilahi qüdrəti bugün həyata keçir. İnsan doğrudan da bugün kosmosa nüfuz edir. Və eləcə də Mikayıl Müşfiq. Mikayıl Müşfiq, bilirsinizmi, baxmayaraq ki, çox gənc idi. Sovet ideologiyasının o təlqin etdiyi xoşbəxtlik, işıqlı gələcək ideyalarını qəbul eləmişdi və sidq ürəkdən inanırdı onlara. 37-ci ildə yenə o bağ olaydı, şeirin yazırdı, yolumuzdan daş kəsək, təmizlənmiş bir az da. Yəni, o antikomünist, antisovet ünsürlərini nəzərdə tuturdu. Dağlarda qaçaqlar var idi, tutaq ki, müəyyən Moskvada Trotski var idi, Zinoviev var idi, kim var idi, yəni Komünist Partiyasının üzvləri. Bunlar biri xaricə qaçmışdı, birini tərk silah eləmişlər. Daş kəsək təndə bunları nəzərdə tuturdu. Dağlardakı qaçaqlardan o siyasi bir onun üzvlərinə qədər tutaq ki. Amma çünki o sid qürəkdən inanırdı Müşfiq. Müşfiq yalandan, yəni dilimdə bir söz deyim, ürəyimdə başqa söz deyim insanı deyildi. Elə bunun da qurbanı oldu. Səmmiyyət çağırdı. Bəli, Müşfiqin dilində nə var idisə qəlbində də o var idi. Məsələn, mənim eşitdiyimə görə, bildiyimə görə bir dəfə orta məktəbdə dərs deyirdi də Müşfiq. Bir dəfə baxıbdı, pəncərəni bağlamaq istəyib, bağlaya bilməyib. Öz-özünə elə bir ki, sanki deyib də bərkdən ki, elə Sovet hökumətinin pəncərəsi də belə olar. Yəni, 37-ci ildə bu sözü demək, bilsiniz nə demək idi? Bu, başını cəllat götürünün üstünə qoymaq demək idi. Və elə qoyuldu da, bu sözü çatdırdılar dərhal təbii idi. Belə sözləri çatdırırdılar. Mikayıl Müşfiq son dərəcə yaraşıqlı bir kişi olubdur. Böyük bir istedad sahibi olmaqla yanaşıq. Yəni, onu görənlər o dövrdən yazıçılarla, şairlərlə, rayonlarda, bölgələrdə görüşlər keçirilirdi də. Səməd Vurğun, Rəsul Rıza, Süleyman Rüstəm, Abdullah Faruq, Mikayıl Müşfiq, Məmməd Rahim, yazıçılar var idi, onlar gedirdilər görüşlərə. Müşfiq, sanki bilirsiniz, onların hamısından, yox, Müşfiq öz həm güclü diksiyası ilə, böyük temperamenti ilə şeirlərini deyirdi Odlalovla, həm də onun yaraşığı, həm də onun boybuxunu, onun cazibəsi insanları elə sehirləyirdi ki. Gəlin, açıq etiraf edək, onun qələm dostlarında müəyyən bir qısqanışlıq da yaradırdı. Və Müşfiqin qüdaza getməsində onun böyük istedadından doğan bu qısqanışlığın da rolu az olmamışdır. Bunu da öz basır eləmək lazım deyil. İndi konkret olaraq mən heç kimin adını çəkmirəm. Amma bəli, onlar hamısı o sənədə qol çəkmişdilər. Bu həqiqətlər deyilməlidir məncə. Bunlar bizim, bəli, ibrət götürməyə layiq və həm də bir qədər də bizə belə əzab verən, mən demirəm utanç verən, amma əzab verən bir ədəbiyyat tariximizdə və həm də insanlıq tariximizdə və həm də qeyri-insanlıq tariximizdə bunlar bizim. Müşfiqin xilas oldurulməsinə Səməd Vurğun çox çalışmışdı, məsələn. Bunu da etiraf etmək lazım. Səməd Vurğunun bir fikri var, mənə ancaq Müşfiq keçə bilər, yəni poeziya sarıdan. Yəni, o vaxtı bilirsiniz, poeziyamızda, mən Qafar müəllimlə yüzləşəyəm, çox danışdım biraz. Üç belə parlaq poetik imza var idi. Mən Müşfiqin klasik ədəbiyyatla bağlılığını dediyim, Füzuliyyə bağlı, amma öz müasirlər içində yeri nə idi onun?
var idi Səməd Vurğunun saz ədəbiyyatından, aşıq ədəbiyyatı ənəlləri üstündə köhlənmiş daha çox şair. Qoşma, gəraylı, səkizli, onbirlik və epik düşüncədən, xalq dastanlarından gələn payemaçılıq. Məsələn, Komsomol payeması 26-lar, Bəsti, Ayın Əfsanəsi, Muğan, Aygün, Zamanın Bayraqları və s. Bir də var idi Rəsul Rıza. Yəni, sırf deməli, Uitmenin, Mayakovskinin, Nazım Hikmətin sərbəst şiiri, verili bir əsasında formalaşan yenilikçi modern poeziya. Onun bahanesi Rəsul Rızaydı. Amma bir də var idi ki, klassik ədəbiyyata, Nizamiyə, Füzuliyə, Nəsimiyə, Əruza daha çox bağlı olub, həm də onu sazla, aşıq ədəbiyyatı ilə sintez edən, ortaq nöqtəyə gətirən Mikail Müşfiq. Yəni, Mikail Müşfiqin mövqeyi bundan ibarət idi. Amma ilk növbədə təbii də klasik ədəbiyyata, divan ədəbiyyatına bağlı idi. Və baxın, onun şiirlərində, bayaq doğrulu dedilə, yenə bağlı olaydı şiirində, Oxutar şiirində, məsələn, çarparaq seygahın divardan divara, yolçunu yolundan eyləmiş avara. Bu, heca ilə əruzun sintezində yaranmış bir şeirdir. Bu nə tam əruzdur, necə hecadır. Bax, Mikail Müşfiqin bir sənətkar mahiyyəti bu sintezləşdirici, ortaq nöqtəyə gətirici. Novatorluqdır, bəli. Mikail Müşfiq amma avantqard xarakterli novatorluğun tərəfdarı deyildi. Yəni, sıçrayışla birdən-birə sən klasik ənələri qoy və keç, tutaq ki, sırf modern avantqarda yox. Eyni zamanda o klasik ənələrə qapanıb qalmağın da tərəfdarı deyildi. Bu ikisini üzvü şəkildə hiss olunmaz keçidlərlə, sanki bir körpü salırdı və mənə elə gəlir ki, sənətdə ən gözəl yol budur. Mikail Müşfiqin Azərbaycan ədəbiyyatında çox qeyri-adi bir mövqeyi var. Yəni, insan, yəni bilirsiniz mi, bu qədər işıqdan, bu qədər gülüşdən, bax, xanım da oxudu sənin gülüşlərin də, və yaxud da siz bayaq şiir dediniz, mən bu işıqlı dünyadan necə əl çəkim. Hətta hiss edirdi ya, onu əl çəkmək zorunda qoyacaqlar. Və yaxud da deyirdi, yelkənim açılır, qara yel, əsmə, mənim bu dünyada bir sandalım var. Görürsünüz, onu da hiss edirdi, həyatın tufanları bunun yelkənini aparıb daşı aqayıya çırpa bilər, batıra bilər. Amma yenə də onun o içindəki optimizmə qalib gələ bilmirdi. Bu cəhətdən Mikail Müşfiqin bir şeiri var, icazənizlə mən onun mahiyyətini çox uzun danışdım, üzr istəyirəm. Maraqlı danışırsınız. Müsaitdirsən onun bir şeirini deyim. Tövbiqin də, Toğrulun da elə bir dəryanın içindəyik ki, böyle bir siz ürək doludur. Toğrulun da, yəni, belə deyim də, aktyorluq səlahiyyətlərindən nüfuz etmədən üç mənd bir şeirin deyirəm. Mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm. Məni öz canından artıq istəyən, ellərdən küsərəm, səndən küsmərəm. Gözlərin misal da axan çaylardan, kirpiyin oxlardan, qaşın yaylardan, qarşımıza gələn gözəl aylardan, illərdən küsərəm, səndən küsmərəm. Bizə el içində derlər sayatlı, tərlan ofçusuyam, ruhum qanatlı, ilham pərisinin açdığı dadlı, dillərdən küsərəm, səndən küsmərəm. Heç nə? Heç nə, hətta öldüyü günə qədər mən inanıram ki, Müşfiqi bu həyata sevgidən, gözəllikdən, işıqdan küstürə bilmədi. Və bugün onun ən böyük xidməti odur ki, o insanları optimist olmağa, oxucuları heç bir çətinlik qarşısında, belə deyim də, öz, belə deyək də, optimizmini itirməməyə səsləyir, həyata səsləyir. Ədəbiyyatın ən böyük funksiyası budur. Bu çətin həyatda, bu gərgin həyatda, amansızlıqla, ədalətsizliklə, sərt, sərtliklə dolu həyatda insanı yaşamağa səslənir. Doğru, hamilə doğrudur. Yəni, Hüseyin Cavid deyirdi ki, gələcək şiirimizin tacılardır, tacılardır Müşfiq. Bəli, doğrudan da elədir, Qafar müəllim. Davam edək sizdən də. Davam edək, bir halda ki, biz telefon söhbətindən söz açdıq, onun öncə görməliyindən söz açdıq. Mən o ətrafda istəyirəm fikrimi cəmləşdirdim və mən bu yaxınlarda bir yazı dərcət edirəm qəzətdə, Müşfiq və Rabitə. Yəni, Əsəd müəllim yəqin ki, razı olar məndən. İkinci elə bir şair yoxdur ki, Rabitənin bütün sahələrini əks etdirən şeirlər yazsın. Poç qutusu, teleqraf telləri, telefon söhbəti və radio. Hər birini ayrı aralıqda yazır və sanki bu cansız Rabitə vasitələrlə özü həm söhbət olur. Onların, deməli, bu misralarla tablosunu çəkir, rəng alanların cizgisini çəkir və onların, deməli, bütün o rolunu qələminin qüdrəti ilə oxucusuna çatdırır. Baxın, Poç qutusu şeirində elə oxuduqca görürsən ki, sanki
Həqiqətdə də əslində elə idi. Divardan, divara pərçimlənmiş o dəmir sehirli qutu. Hələ onu sehirli qutu kimi təsvir edir. O qutuda həm kiminsə şad yanalığını, kiminsə sevincini, kiminsə deməli bəd xəbərini və kiminsə müjdə gətirən bir qutu kimi onu göstərir. Amma onu elə poetik boyalarla insanlara çatdırır ki, və ya bir müqayisə aparsan ki, ondan öncə bizim ədəbiyyatda gördüyümüz Mirzə Cəlilin poç qutusundakı o Fağır Novruzəlinin o poç qutusundan olan münasibəti və Müşfiqin poç qutusu şeirində olan daha nikbin, daha gözəl boyalarla, notlarla olan bir şeir. Digər tərəfdə onu demək istəyirəm ki, Müşfiq Xızınla bağlı idi. Baxmayaraq Bakıda doğulmuşdu, amma anası çox erkən həyatını itirdiyindən ona yaxınları baxırdı. Yəni, tez-tez uşaq vaxtlarından Bakıdan Xızıya gələrdi və Xızıdan Bakıya gələrdi. Və o uçsuz-bucaqsız o çöllərdə, o dirəklərdən asılmış o simləri, telləri görürdü və o tellərin üstündə o quşların cəlgə ilə düzümünü də görürdü. Və sonra illər keçəndən sonra o telqraf telləri şeirini yazarkən bütün o hadisələri elə bir rəssam kimi boyalarla çəkirdi. Və sonra qayıdıram telefon söhbətinə. Yəni, vaxtın dağılığına olaraq istəyirəm ki, bunları hər bir nəhat edəyim. Orada nə deyir? Şehirdə bir bət var. Əvət, böylə qalmaz yarın bu ölkə. Fikrimi telefonda açarkən sənə, həsrətlə baxdığım üzün də bəlkə uzaqdan uzağa görünər mənə. 21 yaşında Müşfiq bu şehri yazıb. Üstündən 90 il keçəndən sonra bugün həyatımıza daxil olan, məişətimizə daxil olan video, telefon, Skype. Bunlar hamısı Müşfiq 90 il bundan öncə. Uzaq görəyim nədir? Bu şehrə cavabdır. Bəli. Və bir də radio şehri. Çox gözəl bir şehirdir. Orada qısaca onu demək istəyirəm ki, o radio şehrində... Çox maraqlıdır. Bəli, çox maraqlıdır və ölkələrin müxbiri adlandırır şehrində onu. Yəni, bütün dünyadan xəbər gətirən o radio, biz yadımızda da biz uşaqda böyümüşdür, mətbəximizdə 5 manatlıq radiolar asılır. Bax, o radionun nə qədər bir divarda asılıb, amma bütün ölkədən xəbər gətirib onun müxbirinə çevrilməsini də Müşfiq poetik boyalarla göstərir. Qaldı, bayaq Cavid'dən söz dediniz ki, Cavid onun gələcək şehrimizin tacidarı adlandırır. Onun bir hadisəsi var. Qısaca demək istəyirəm ki, bir gün Sən Cavidlə mükarmışıq nərd oynayır və nərddə Cavid əfəndi onu uduzur. Müşfiq qalib gəlir oyunda və gənc bir müşfiq sevincini bir üzə verir. Cavid əfəndi də görür onu, deyir müşfiq, sən elə bilməyənən ki, Cavid əfəndi oyun bilmir, bilir. Lakin mən gələcək şehrimizin tacidarı olacaq bir şairə qalib gəlmək istəmədim. Babu Cavid əfəndinin verdiyi bir qiymət idi. Yeri gəlmişkən mən də deyim ki, bayaq biz də söz açdıq. Mikail Müşfiq Cavid əfəndi onun üçün bir tanrı idi. Bütün klassiklər ümumiyyətçə. Bütün klassiklər. O cümlədən, yəni bir var ki, Füzulini görməmişdi, Nəsimini görməmişdi, amma sırf Cavid əfəndi ilə nüsiyyətdə idi, Cabbalı ilə nüsiyyətdə idi, indi ətrafında Süleyman Rüstəm Çünki klassik ənənələrlə tərbiyələnmişdi. Və ona böyük sevgisi var idi. Və təbii ki, onun da əslində həm də Müşfiq böyük bir türkçü idi. Doğru, tamam. Və onun təbii ki, Hüseyin Cavidin, Əhməd Cavadın təsiri keçirmişdi və Müşfiqin aradan götürülməsində qısqanclıqlarla bərabər, həm də onun Hüseyin Cavidlə əlaqəsindən olması idi. Şehirlərində türk sözləri işlətməsi. Və bir məsələ olur ki, Müşfiq həbs olunanda Ayna Sultanova, o zaman Ədliyyə Naziri olduq komisarı, deyir ki, Müşfiq, onsuz da Cavid əfəndi gedir, biz onu xilas edə bilmirik. Lakin sənin xilas olmaq şansın var. Gəl sən Cavid əfəndinin əleyhinə nəsə yaz. O sağ əlim yazsa, sol əlim kəsərəm, o məsələdir. O da deyir ki, Ayna xanım, əgər mən sağ əlimlə Cavid əfəndinin haqqında nəsə əleyhinə bir şey yazsam, sol əlimlə sağ əlimi baltalayanam. Kəsərəm, bəli. Bu, xarakter idi. Bəli, bu 28-29 yaşında bir gəncin kişiliyidir və mən hər zaman deyirəm, bunu deməkdən çəkinmirəm. Mikail Müşfiq Azərbaycan ədəbiyyatında, ədəbiyyat tarixində həm də kişiliyin, mərdliyin mücəssiməsidir ki, bugün bizim gənc nəsil üçün o çox böyük örnəkdir. Doğru, bütün xarakterdən fikrinizə qüvvət olaraq. İndi isə mənə gəlir ki, bu fikirlərin rəhatəsində bir musiqi nömrəsinə keçsək,
Qapar mənim, mən elə ona gələcəkdim, bəli. Sərxan Bünyadzadə, siz də xoş gəlmişsiniz. Gözüm düşdü, bəli. Və səni gözlər. Sözləri mükəlmişik. Musiqisi Hacıxan Məmmədov və Əlbaba Məmmədov da. Bizim çox dəyərli sənətkarlarımız. Sən məndən uzaqsan, mən səndən uzaq. Uzaqdır sevimli gözlərim mənə. Yaxındır telefon sayəsində bax. Ürəkdən saçılan sözlərimlə. Neçin ruhlanmasın bu yeni şair? Çapar gözləmir canın elindən. Çılğın arzuları eşqinə dair. Mərhəmət ummuyor səba yerindən. Əvət, böylə qalmaz yarın bu ölkə. Telefonda fikrimi açarkən sənə, həsrətlə baxdığım üzün də bəlkə. Uzaqdan uzağa görünər mənə. Məhəbbətin dərin, xəyalın dərin. Nə çıxar sözlərə fikrimi versəm? Əslində varmaq üçün bu söhbətlərin, nə olur gözlərini telefonda görsəm? Məni inandırmaz yoxsa bu sözlər. Az iş gəlməmişdi qərib başıma. İstərəm, ürəyin aynası gözlər. Açıb həqiqəti qoysun qarşıma. Sən onun eşqi ilə, məhəbbəti ilə vurmadın ömrünü başa yürəyim. Sevgi icran hədəfinə nişan alanda dəydim oxların daşa yürəyim. İcran dəryasında ruhum bir ada, fırtınam ziyada, dalğam ziyada. O qızlar gözəli düşəndə ya da az qala xəyalım uçaşa yürəyim. Sən canı canandan ayrı tutmadın, odur ki vəfasız deyildir adın. O səni unutdu, sən unutmadın. Yaşa məhəbbətim, yaşa ürəyim. Mən ki bilməz edim nədir məhəbbət, bu sirri sən mənə anlatmadın mı? Mən ki bilməz edim nədir məhəbbət, bu sirri sən mənə anlatmadın mı? Dünyaya sığmayan şair könlümü, dünyaya sığmayan şair könlümü köksümdən çıxarıb oynatmadın. Mən hicran könlümü alanda hələ zərrəcə halıma yanmadın belə. Müşfiqin qəlbini, müşfiqin qəlbini tez alıb ələ. Olur ayalarda, olur ayalarda oyatmadın.
Sen benim cananım, şirin canımsan. Etirli bahçamda bar seni gözler. Elim sen gülüm sen, mehribanım sen. Güzel meclisimde tar seni gözler. Elim sen gülüm sen, mehribanım sen. Güzel meclisimde tar seni gözler. Gel güzel ya. Cahana dönür, cahan can olur. Bütün karanlıklar çırakman olur. Ellerin çeliği yar seni gözler. Bütün karanlıklar çırakman olur. Ellerin çeliği yar seni gözler. Gel güzel yar. Çok teşekkür ederim. Çok sağ olun. Her zaman bilirim bu nəğmələri oxuyursunuz, yaşamağa səsləyirsiniz. Bundan sonra da davam edin. Teşekkür ederim. Çok sağ olun. Çünkü bəli. Davet edersiniz bu gözəl verilişə. Həqiqətən Mikail Müşfiq adı gələndə kövrəlidir həqiqətən. Bir başqa cür oluruq, bir başqa bir dünyaya keçid edirik həqiqətən. Mikail Müşfiq yaradıcılığı mənim üçün çox özəldir. Çünki, belə deyim də, onun yaşda bu qədər gözəllikləri yaratmaq hər şairə məxsus olan bir xüsusiyyət deyil, həqiqətən. Allah ruhunu şad eləsin.
Ruhu şadlığı. Məzarı da yoxdur ki, gedək ziyaret edeyim. Əlbəttə. Ümumiyyətlə, Müşfiqin məzarı, əlbəttə, Qafar müəllim sözünə qüvvət olaraq könlümüzdədir, ürəyimizdədir. Ümumiyyətlə, Müşfiq yad eləmək üçün simvolik olaraq həmişə Xəzər dənizinə üst tuturlar. Bir də heykəli var bizim Bakı şəhərimizdə. Büstüdür. Çox təşəkkür edirik. Çox sağ olun. Bu sevgi, bəli, bu sevgidə bizim poeziyamızın da ayrı-ayrı olan hər bir fərdi oxucunun da dinləyicinin də öz təyinatı yerləşir bu sevginin məğzində. Bəli, mən düşünürəm ki, bax, bu mahnılar, nəğmələr burada ifa vaxtı elə ürəyimiz tab gətirmir, elə istəyirik, ürəyimizi boşaldıq, bir pıçıltı elədik qonaqlarımızla ki, baxın, görün, zaman keçir, illər dəyişir. Allahın sevdiyi bəndəsidir Müşfiq. Çünki, baxın, görün, əsrlər keçəcək də, nəsillər dəyişəcək də, amma heç bir vədə bu istəyi soğuyan deyil. Yaxşı bir fikir var, qəlblər klasik ədəbiyyatda bir irfandan gəlir də bu düşüncə. Əsəd müəllim, Allahı zikr etməkdən qafil olduğu zaman Allah da onu bir başqasına mübtala edər. Amma Tanrı sevdiyi bəndələri həmişə neyindir? Eşq ilə mükafatlandırır. Yəni, rıza və təvəkkül Allahın sevdiyi sifətlər də o sifət də daim şübimizdə bir ömür boyu təcəllə edəcək. Telefon xəttimizdə bizim xalq şairimiz Vahid Əziz var. Vahid müəllim, sizi də xoş gördük. Xoş eşitdik səsinizi daha doğrusu. Bəli, Mükəllim Işıq poeziyası bilir ki, sizin də hafizənizdə, qələminizdə ayrıca bir, özəl bir mövzudur. Sizi də dinləyək. Buyurun. Dəyərli sevdiyimiz şairimiz, buyurun. Əvvəla hamınızı salamlayıram, qonaqlarınızı da. Sizi salamlayıram. Mən orta məktəbi bilirsən, Dəruş oxumuşam, əsas olsun edəbiyyatını oxumuşam. Aha, bəli. Amma mən o vaxtlardan, o əlimə ilk dəfə qələm alanda, Mikail Müşfiqin yaradıcılığından fəsəl tanış olmuş olsaydım, ait o əlimə qələm alıb şeir yazmalıdım. Estağfurullah. Mən heç vaxt şairi yanını boynuma götürməzdim. İndiki bir işdir, baş verdi oldu və illər keçdi və ömrümün bu 75-ci ilindən mən götürdüm, yazdım ki, ədəbiyyatda 50 ildən çox oldu, bir dördə yazdım ki, Müşfiq sağ olsaydı mənim şeir yazmağıma nəyə ehtiyac vardır ki? Müşfiq həm özündən qabaq ki, həm özündən sonra ki, yəni bizim nəslimizə daxil olmaqla çox qəribədir ki, ən bütün deməli dərin fikirli filosof şairlərin, filosofluğunu bədii gözəl dili olan şairlərin bədii dilini özündə cəmləşdirmişdi. Müşfiq bir göstərməkdir. Mən bindi açıya bəyizləmirəm. Amma Müşfiqin həm yaşıqları olan insanları, şairləri diqqətən oxudukça görürəm ki, Mikail Müşfiq Türkiyədən gələndən sonra Azərbaycanın əksəriyyət görkəmli şairləri onun ruhunu götürüblər, onun ruhunu mənimsəyiblər. Mən bunu xırqlamaq istəmirəm. Orada tənqidçilər var, falan var, olabilər, məni itham eləyərlər, ölmələrlər. Amma məsələ bundan ibarətdir ki, Mikail Müşfiq orada çox böyük şairdir. Və mən bir şey başa düşdürəm ki, qurban olduğum Allah nəyə görə imkan verdi ki, Müşfiq aradan belə tez getdi. Müşfiq təbliğ olunmalıdır, Müşfiq yaşamalıdır. Mən mənə belə gəlir ki, Mikail Müşfiqin əsərləri orta məktəb dərslərində nə qədər çox təbliğ olunsa, nə qədər çox araşdırılsa, nə qədər çox onun lirikası, onun bədiliyi, onun fəlsəfi düşüncə fikirləri nə qədər dərin izah olunsa bir o qədər xeyirli olar. Bir də bir şey deyim, məsələn, Müşfiqin sözlərində bir mahnı oxuyurlar, deyirlər ki, arzuya bax sevgilim, tellərindən incəmi. Mənə belə gəlir ki, o kitabı o vaxtı çapı hazırlayanlar böyük bir səhvə yol verirlər. Çünki Müşfiq kimi böyük bir şair, çox zərif bir şair heç vaxt sevdiyi öz ilahi mələyinə sevgilisinə deməzdi ki, mənim arzularım sənin tellərindən incəm. Yəqin ki, Müşfiq yazıb ki, arzuya bax sevgilim, tellərin tək incəmi. Orada bir tək bağlantı olmalı, düz deyirsiniz. Düzgün təbliğ edəyək. Və siz də var olun, Azərbaycan televiziyası ki, Mikail Müşfiqə belə çox gözəl vaxt ayırır. Çox sağ olun, əzizimiz. Və mənə razıldığınıza görə minnətdarım. Çox sağ olun, Vahid müəllim, çox təşəkkür edirik. Hər zaman söhbətinizə, kəlamınıza, düşüncənizə ehtiyacımız var. Mən müdaxilə edəm. Bəli, buyurun, çox təşəkkür edirik, Vahid müəllim, çox sağ olun ki, bəli, zəngimizə cavab verdiniz, buyurun. Vahid müəllim çox gözəl vurğuladı ki, orta məktəbdən Müşfiqin şeirləri təbliğ olunmalıdır. Bəli, biz hamımız burada əyləşənlər Müşfiqin şeirlərlə böyük başa çatmışıq. Yəni, tək Müşfiq yox, eyni zamanda, indi söhbət Müşfiqdən gedir, o dövrün şairləri ilə. Və mən vurğulamaq istəyirəm ki, bugün
Azərbaycan ədəbiyyatı dərsliklərində yeganə olaraq 7-ci sinifdə yağış şeiri verilir. Onunla da mükərimçilik yağıcılığı orta məktəblərdə keçirilmir. Tək Müşfiq yox, elə Sənad Rum da elədi, Süleyman Rüstəm də elədi. Yəni elə bir Sovet dövrü ədəbiyyatında olan o klasik şairlərimizə münasibət tamamilə başqa cürdür. Məli eləyək ki, bunlar dəyişilməlidir. Çünki həm Müşfiqin, həm Səməd Vurunun, həm Süleyman Rüstəmin yaratdığı sənət əsərləridir. Baxmayaraq zaman, hansı zamandır. Sonra bir şey demək istəyirəm söhbət. Həm də bir şair olaraq Mükərim Üçümüz uşaqları da unutmamışdı. Bizim məşhur Şəngül, Şüngül, Məngül. Kəndi və İlan. Yaxın şeyini bir dəmiz bir fikir söyləmək istəyirəm. Kəndi və İlan coğrafiya. Bəli, bəli. Bax, yağış yağır. Fikirə verək. Yağış yağır. Rəqs eləyir gürdanlılar. Sıra-sıra inci-inci nurdanlılar. Göydə iki qara bulud toqquşaraq. İldırımlar şaqqıldayır. Şaraq, şaraq. Quşlar uçur yuvasına fırıl fırıl. Axı, yaş olur quşlar. Uçanda fırıl səsləyir, yəni. Quşlar uçur yuvasına fırıl fırıl. Şırıldayır navaçılar, şırıl şırıl. Görün, burada həm poetika var. Burada həm o yağışın yağmasını təsvir edən bir tablo var. Bir rəssam səs də var və rəssam təxəyyülü var. Sanki bir rəssam kimi tablo çəkir. Doğrudur. Səbinə xanım Ərəbli, siz də xoş gəlmişsiniz. Bəli, ifa eləyəcəksiniz. Mükərrəm Müşfiqimizin gözünə qurban sözləri. Mükərrəm Müşfiq, musiqisi Səid Rüstəmov. Günlərim axışır bir uyğu kimi. Dərədən dərəyə axan su kimi. Dilbərim hər cayı bir ahu kimi, hicran dağlarını aşar mı, söylə? Sənsiz nə zövqü var bağın baharın, açan çiçəklərin, uçan quşların? Sənsiz cənnət olsa kainat yarın, heç mənim ruhumu oxşar mı, söylə? Səninlə bağlayıb mən əhd-i peyman, dedim qismətimiz olmasın hicran. Müşfiq quş olsa da görəsən bir an, səndən uzaqlara uçar mı, söylə? Sevdalı dillərin yarıma düşdü. Xəyalın qarşında canlandı birdən, göyərkin əllərin yadıma düşdü. Deyildir eşq odu məni yandıran, ruhunun şəhrini şıxlandıran, pozğun şəfəqləri mənə andıran ziyalı tellərin yadıma düşdü. O gündə bir gündü, ey üzü dönmüş, sandım içində bir qaplan döyünmüş, bir anda köpürülmüş, bir anda sönmüş, xırçın əməllərin yadıma düşdü. Thank you.
Müşriqimizdən oxuduz. Baxçada güllər, Mikayıl Müşriq yazırdı bir vaxtlar elə sizin ifanıza cavab olaraq. Sarı bülbüllər, duyğusuz ellər, bu balama qurban. İlk məhəbbətim, qəlbim, qüvvətim, evim, eyşim, işrətim, bəli, bu balama qurban. Əlvan çiçəklər, zər kəpənəklər, kinli ürəklər, bu balama qurban. Göydə ulduzlar, yerdə yarpızlar. Avara qızlar, bu da təbəssüm yaratır, bu balama qurban. Dünyanın malı, cahı cəlalı, şövqü vüsalı, bəli, bu balama qurban. Çox təşəkkür edirik, çox sağ olun ki, ümumiyyətlə, mən sizə deyim, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, Müşriq poeziyasında, Mikayıl Müşriq poeziyasında həyatsevərlik var, işıq var, ciddiyyət var, təbəssüm var, kövlətlik var. Elə bir ki, məzmun etibarla bütün janrlara özündə etiva edir. Bu poeziya, duyğularla etiva edir. Bəli, 1908-ci ildə Mikayıl Müşriq bu dünyaya göz açıb, iyun ayının 5-də, əlbəttə ki, atasını, anasını erkən yaşlarından itirdiyindən, nənəsinin himayəsində qalıb. Elə bəlkə də onu o şeiri ovqatdan doğub, ana dedim ürəyimə, yanar odlar saçıldı, ana dedim. Bir pərişahı olacaqlar, ana dedim bir. Qarşımda bir gözəl sənə açıldı, ana dedim, fəqət onu görməz oldu yanımda. Ana, ana, bu kəlmənin vurğunu yeməz əldən. Onu gözəl anlatamaz düşündüyüm satırlar. Ana olmaz bizə hər bir yavrum deyən gözəldən. Çünki onun xilqətində ayrıca bir füsun var. Mən deyim ki, Azərbaycan ədəbiyyatında, bax, Süleyman Rüstəmin, Əli Kərimin, Nüsrət Kəzəmənlinin, Səməd Vurğunun, daha kimlərində, klasik ədəbiyyatdə Nizaminin tutaq ki, ana ilə bağlı şeirləri var. Cəfər Cabbarlının ana şeiri, dünya ədəbiyyatında ana mövzusunun ən yüksək zirvəsidir. Dünyada heç kəs anaya sən Allahsan deməyibdir. Deyir ki, ana, ana, sənə mən rahibəm itayətdə. İnsan Allaha qarşı rahib olar da. Yəni, bu ananı tanrı səviyyəsinə qaldırır. Bu da qədim türk düşüncəsində ana haqqı, tanrı haqqı inancından gəlir. Məsələn, deyim ki, Xızı iki böyük, Xızı Azərbaycanın ən qeyradi yerlərindən biridir. Yəni, təbiət etibarilə o qədər də gözəl olmayan bir yerin içində bir cənnət vadisidir. Və oradan da istedadlar az çıxır məyyək yəni. Amma çıxanda çox parlar istedadlar. Cəfər Cabbarlı çıxıb oradan, oradan Mikayıl Müşriq çıxıbdır. Hələ mən bildiklərimi deyirəm. Cabirin oğlu, Seyfəddin Dağlı, bəli. Və xüsusilə də Cəfər Cabbarlı və Mikayıl Müşriq eyni zamanda olublar təxminən, 10 yaş böyük olubda Cabbarlı ondan. Və hər ikisi məsələnin o ana temasına müraciətdən deyim. Cabbarlı nə qədər möhtəşəmdir, nə qədər romantikdir və Azərbaycan poeziyasında ən möhtəşəm ana haqqında şeirin və ümumiyyətcə şeirin ən möhtəşəmdir. Əsəy külək, bağrey, bəhri, biyaman, ləpələn, gürulda, taqi səmavi, gürulda, çatla, dağıl, atıl cəhana, sənəy yıldırım, alış, parla, sönəy günəş. Yağışın yağdır, ey bulut, ağla. Mən 1500 illik poeziyamızda burada hiss olunan emosiyanın qüdrətinə görə bu bəndin qarşısına çıxarılan ikinci bir bənd yoxdur. Burada doğrudan da ildirim çaxır. Burada doğrudan da yer göllər deyil. Ama Müşviqin ana haqqında şeiri, əksinə öz lirizmi, incəliyi, zərifliyi, kövrəliyi ilə aparır. Yəni, bunlar bir-birini təkrar etmir, bir-birini tamamlayırlar. Mikayıl Müşviqin
en maraqlı cəhətlərindən biri de öz sənət dostlarına karşı büyük sevgisi ve yanığısıydı ki, bu da Cəfər Cabbarlı'nın vəfatı münasibətiyle yazdığı şairin ölümü şehrinde özünü göstərdi. Fakat mesela, ölen değil, onun sənəti bağlamış adına əbədiyyəti. Ve necə ki, Lermontov Puşkinin ölümünə yazmışdı, şairin ölümü Axundov yazmışdı. Həmin klassik ənənənin 20-ci əsrdə davamıydı. Deyirdi, altındaydı sözün səmən datları, çapanda titrərdi göyün qatları. O ki söz atından tərpəndi, düşdü, sanki şehrimizin bir bəndi düşdü. Söz o qədər gözəl obrazla verir ki, Azərbaycan poeziyasını bir binaya bənzədir. Və hər şair orada bir bənddir. Bir hörküdən bir daşı çökəndə o bütün binanın uçmaq təhlükəsi yarandığı kimi. Cabbarlının ölümü də sadəcə bir insanın ölümü deyil. Bütün ədəbiyyatın faciəsidir. Yəni millətin dərdidir. Kaş ki, mən arzu edirəm. Mikail Müşfiqin öz sənət yoldaşlarına bəslədiyi münasibəti də o çevrəsindəkilər də ona bəsləyəydilər. Onu xilas edəydilər. Zaman dövür. Kaşkilər həmişə həyatımızın sonraki təəssüfüdür. Abdullah Şaiqin də ona bir ithafı var. Göz, qulaq deyil, eşitmək adəti daima aldatmış insaniyyəti hatırlayırsınızsa. Yəni o da bəlkə də o təqiblərdən... O zamanı. Mən bir demək istəyirəm ki, çox təəssüf edirəm ki, Müşfiq nə anaya məhəbbətini, ananın övladına məhəbbətini hiss edə bildi, yaşadı. Bəli, ana sevgisini yaşaya bilmədi. Nə də bala sevgisi yaşaya bilmədi. O bayaq dediniz balama qurban. O oğlu Yasunun o çox köylü təsirləndirici məqamlar var ki, məsələn, Müşfiqin çırağını yandıran yoxdur bu çıraq. Bu ocaq çıraqsız qaldı, amma biz qətiyyən elə düşünmürük. Burada görün nə qədər mənəvi bağ var, nəsil var. Bütün Azərbaycan xalqı bu çırağı bu gün yandırır. Sizin bayaq oxuduğunuz o şeirlər Müşfiqin anasından eşitmək istədiyi laylaları. O anasından eşitməli. İnsan laylanan adı işlərdir, amma bu özü laylanır. Çünkü bilirsiniz mi, onun qəlbində əbədi bir anan iskili var idi. Doğru, İnsan heç kimə Allah qismət eləməsin, atasız olmalı, anasız olmalı. Bu çox böyük, uşaq üçün psixoloji kompleksdir. Hələ bu qədər kompleksin içindən anasız böyüsən, sonra da Sovet rejiminin o Oktyabr inqilabının qanını gör, qırğınını gör, qadalarını gör, gözün qabağında nə qədər insanları həbs eləsinlər. Və sən bu qədər optimist ol, həyata inan, gələcəyə inan, müşfiq insan inamının, insan böyük mənəvi güc, böyük inama və böyük imana sahib olmalısan. Müşfiq bu mənada bizim gəncliyimiz üçün. Bizim həm ədəbi gənclərimiz, həm də ümumiyyətcə Azərbaycan insanı üçün canlı bir örnəkdir. Əbədi bir məktəbdir. Daimi bir klassikadır. Necə ki, Füzuli Müşfiq üçün olmuşdur klassika. Müşfiq də bugünkü gənclər üçün, bugünkü ədəbiyyat üçün. Və Müşfiq irsini əsla unudulmağa qoymaq olmaz. Mən sizə Azərbaycan ədəbiyyatının bir nümayəndəsi kimi, müasir ədəbiyyatın Səhra xanım, sizə və sizin şəxsinizdə bütün televiziyamıza öz ürəkdən gələn səmimi minnətdarlığımı bildirirəm ki, böyük şairimizin xatirəsini yaşadırsınız. Əsas mənim, bu hamımızın vəfa borcudur. Bəli. Əbədi borcunun içindəyik daima. Xoş gəlmişsiniz Mirəli Mirzadə. Sizi də xoş gördük. Siz də Müşfiq yaradıcılığına bugün müraciət eləyəcəksiniz. Söylə. Nəğmənin adı belə gedir. Musiqisi Əli Baba Məmmədovun da böyük məhəbbətlə dinləyirik. Buyurun Üstəm bəy, bir dəyərli ifaçımız. Çiçeklerin uçan kuşların sen...
tutsa kainat yar. Heç mənim ruhumu oxşar söylə. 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 Oxşadınız İfa ilə Mikail Müşfiq düşüncəsi ilə. Rüsəmə, çox sağ olun. Gözəl bir tərtibat qurmuşsunuz bugün. Minnətdarıq, hörmətlə yola salırıq sizin hər birinizi. Və. Mən istəyirəm indi Mikail Müşfiqin qurban olduğumu şiirini oxuyayım sizin üçün. Bilməm, nə üçün məni atmış, unutmuş? Əhd-i peymanına qurban olduğum. Yoxsa özgəsinə üzünü tutmuş, yeni sevdasına qurban olduğum. Mən dilbəri sordum gəlib gedəndən, dedilər küsmüşdü, barışmaz səndən. Mən iltifat etdim, o qaçdı məndən, qaçqın ədasına qurban olduğum. O mənim sevgilim, o mənim anam, onsuz üzüm gülməz, açılmaz aynam. Bilməm, harda qaldı o nazlı durnam, o xoş sədasına qurban oldum. Ayrılıq oduna könlüm dayanmaz, eşq oduna yanan bir daha yanmaz. Çəkdiyim nalədən neçin oyanmaz, şirin röyasına qurban oldum. Hicranı qəlbimi yandırar, yaxar, gözlərim yollara baxar, hey baxar. Müşfiq səni anar, sənsiz odlanar, itmiş xəyalına qurban oldum. Dilbər xanımın bu şeirdə bir qarşılığı var, onu mən deyəcəyəm. Gözlərim yoluna həsrətlə baxar, həsrətin qəlbimi yandırar, yaxar. Of! Bilsən ürəyim necə darıxar, ay şirin dilinə qurban olduğum. İndi səni məndən kim xəbər alır, qəlbimi qoparıb yerindən salır. Səndən telli tarın yadigar qalır, tarının telinə qurban olduğum. Bir parlaq ulduzsan bizim ellərə, şöhrətin düşübdü şirin dillərə. Düşdün daşqınlara, düşdün sellərə, ay ilham selinə qurban olduğum. Dilbərəm, ilk eşqim günəşdir sönməz, ömrümün baharı geriyə dönməz. Həmişə yalvarıram, şəklin də dinməz, özünə, şəklinə qurban olduğum.
Nəriman Həsənzadə deyir ki, nəinki Azərbaycan ədəbiyyatında, ümumiyyətlə, dünya ədəbiyyatında yeganə müşfiqdir ki, sevgiliyə qurban olduğum deyib. Heç bir ədəbiyyatda sevgiliyə qurban olduğum yoxdur. Deməli, bizim Nəriman Həsənzadə ədəbiyyatın cümlərdə yanında, 60-lardan sonra da populyarlaşıb. Ədəbiyyatımızda bizim, mən ilə gəlir ki, Müşfiqin öz yaşadığı dövrdə daxil olmaqla 3 dəfə Müşfiq küləkləri əsibdir. Bir dəfə 20-ci illərdə idi, bir dəfə 60-cı illərdə idi, bir dəfə 90-cı illərdə idi. İndi yeni bir mərhələsi bəlkə də başlayır. Və Mikail Müşfiq o qədər böyük enerjiyə malik bir şairdir ki, az-az şairlər ola bilər ki, məsələn, onun tox ki, o küləklər şiirindəki o daxili enerji var, o qüdrət, sözü yerindən oynadan göz, elə bir dağı daşı yerindən oynadan bir qüdrət var onun sözündə. Məsələn, ey çılğın küləklər, nəşəniz daşarkən, bağların şehindən mey sorub coşarkən, nalqıran dağlar atlayıb aşarkən, məni də alınız, uçayım dağlara, könlümdə nə varsa açayım dağlara. Mən arzu eləyirəm bizim ədəbiyyatımızda həmişə müşfiq küləklər əssin. Mikail Müşfiqin kutsal ruhu bugün bizimlədə hal-hazırda. Ona görə bu qədər coşqu var, ona görə bu qədər səmimiyyət və təbiliyi var. Sizə xoş gördük Ülkər xanım Abdullayeva. Gəlin sizə də söz verək, Mikail Müşfiq poeziyasına nəğmə şəklində siz də köklənin. Buyurun, bizə çatdırın. Sana yazmaz.
Elkar xanım, çox sağ olun. Rüstəm bəy, Elnur bəy, təşnə ürəyimizi soydursunuz. Həm də minnətdarıq, çox sağ olun. Bəli, əziz tamaşaçılar, Mikayıl Müşfiq poeziyasından yaradıcılığından bugün Ovqatda söhbət açırıq. Danışırıq, üzümüzə təbəssüm gəlir, danışırıq, ovunuruq, danışırıq. Gözəl hisslərin harmoniyasında özümüzü tam şəkildə tapırıq, amma həmişə bu sonluq gələndə ürəyimiz ayrıca bir qüssə ilə büründür. Mən çox xahiş edirəm hal-hazırda bu günümüzü tarixə yazan çox dəyərli rejissorumuz Aydın Bəydən bu şəkillər tamaşaçının göz önünə gətirsin. Müşfiqin ömrünün son günləridir. Elə bilirəm ki, Azərbaycan oxucusu üçün, ümumiyyətlə Müşfiqi sevərlər üçün bu rəsim ürək dağlayan bir fotodur. Hansı ki, ona əks inqilabçı damğası vuruldu, bəli. O həbsxana həyatı, işgəncələr və daha nələr-nələr. Əlbəttə, biz bunu hamısını əzbər bilirik, amma nəsə dilə gətirmək, sözə çevirmək həmişə bizim üçün çətin olub. Buyurun, Qafar müəllim. Əvvəl bir, qısaca bir şeyini demək istəyirəm. Yenə könül düşdü dərdə, böyləymiş yazım mənim. Uçub getdi daha bir də, qayıtmaz şahbazım mənim. Hicran məni aldı yenə, yanar o da saldı yenə. Ürəyimdə qaldı yenə, arzum mənim, nazlım mənim. Müşfiq deyər, haqqa sığın, onsuz heçdir insanlığın. Günahım var yığın-yığın, qoy qırılsın sazım mənim. Təbii ki, bu günah onun günahsızlığında idi. Və mən istəyirəm, verilişin sonuna gəldiyi üçün fikirlərimi Müşfiqin öz sözlərinə bitirim. Sanki o sözləri elə özü üçün zamanında demişdi. İnsanın ömrü bir çiçəyin ömründən daha qısadır. Çiçək solur və tökülürsə, bugün gülən, sevinən və sevdiyinin xəyalı ilə yaşayan bir insan da sabah bütün istək və arzularına əlvida edərək həmişəlik gözlərini yummağa məhkumdur. Kim bilir, bəlkə də qəbrinin üstündə yaşıl otların belə göyərmək ehtimalı yox. Lakin bu heç də qorxulacaq şey deyildir. Həyatda əbədi və daimi yaşamaq hər kəsin öz əlindədir. Cəmiyyət həyatı əbədi və ölməzdir. O dalğalanan, daşan və inkişaf edən bir seldir ki, getdikcə yeni dalğalar əskilərini basaraq köpüklənir. Bu sel ölümsüz və sonsuzdur. Bu selin ağuşuna atılanlar və öz xüsusi həyatlarını cəmiyyət həyatına fəda edənlər üçün həyat
əbədi və daimidir. Bayaq qeyd olundu, Müşfiq zahirən də, simacan da gözəl idi, yaratdığı sənət nümunələri də gözəl idi. Bugün Müşfiqin 115 yaşı var, amma 29 yaşında dünyasını dəyişib. Zaman keçəcək, onun 200 illiyi də, 500 illiyi də, 1000 illiyi də və keçəcək, keçəcək. Amma hər zaman oxucularının deməli gözləri qarşısında, gözləri önündə o 29 yaşlı, o gözəl simalı, nurlu simalı, insanlara şeirləri ilə şəfqət toxumu salan o səpən o sənətkarın o gözəl siması canlanacaq. Bu da bir xoşbəxtlikdir də. Bu xoşbəxtlikdir və hər zaman Müşfiq yaşayacaq, hər zaman oxunacaq, xatırlanacaq. Təbii ki, insan xatırlandıqca da daim yaşayacaq. Doğrudur, tamam. Ruhu şad olsun. Mikail Müşfiqin ən məşhur şeiri, Azərbaycan poeziyasının, lirikasının zirvəsi. Əgər Azərbaycan lirik şeiri, yəni müasir dövrdən söz gedir, bir üzükdirsə, onun brilliant qaşı olan Yeno Bağlaydı şeirini bizim çox möhtərəm aktyorumuz Toğru Lifa elədi, Müğənni xanım da mahnısını oxudu, amma mən oradan yenə də iki misra ilə sözümü tamamlamaq istəyirəm. Çünki bu misralar Müşfiqin böyük bir uzaq görənliklə bizim müasirimiz olduğunu göstərir. Yolumuzdan daş kəsək təmizlənmiş bir az da. Bu yaz başqa bir yazdır, ellərin keyfi sazdır. Bəli, biz düşmənlərimizin yolumuza töktüyü daşqalaqları təmizləmişik. Nəinki torpağın üstündəki daşqalaqları, onun altındakı minalar da təmizləyir indi. Qarabağa yol açmışıq, Azərbaycan dünyaya yol açır. Doğrudan da biz bu yaz və ondan öncəki yaz, ondan böyük zəfər sevinçləri yaşayırıq. Və bu sevinçlərin içində sevinç şairimiz, işıq şairimiz, gözəllik şairimiz, məhəbbət şairimiz Müşfiq bizlə bir yerdədir. O özü də yenə də həmin şehirdə belə bir Yeno Bağlaydı şehrində deyirdi. Vaxtı ilə bir kölgə təyhur yaşamaq istəyən, bu insanoğlu bilsən, azadlıq ölkəsində daha şad olacaqdır, dünya dad alacaqdır. Doğrudan da Müşfiqin dediyi o azadlıq ölkəsinin biz sakinləriyik və onun özü, cismən olmasa da ruhu bizlə yaşayır və bu sevinci də bizlə bərabər yaşayır. Allah ona rəhmət eləsin. Amin. Ümumiyyətlə, o qutsal ruhu bütün poeziya sevərlərin həmişə köməyinə çatsın. Görün, nə qədər ümumiyyətlə Mikail Müşfiq poeziyası, yenə deyirik ki, müqəddəsdir ki, xoş günümüzdə də dadımıza çatır. Xoş olmayan günümüzdə də onun fikrinin ətəyinə yapışıb, işığa doğru can atırıq. Buyurun, Toğrul bəy, sizlə də... Səyyarə xanım, sizə çox-çox təşəkkürüm. Siz də xoş gəlmişsiniz, sizinlə yekunlaşacaq. Sizə çox-çox təşəkkürüm bildirmək istəyirəm ki, Qafar müəllimi, Əsəd müəllimi mənə dəvət eləmişsiniz bugünkü verişə. Mikail Müşfiqi yad edirsiniz. Arzu edirəm ki, bizim gənclərimiz Mikail Müşfiqi oxusunlar. Yəni, lazımsız yerə vaxtlarını keçirmədənsə, bundan bəhərlənsinlər onun şeylərdə. Sənət adamı olaraq siz də çox sağ olun ki, yaşadırsınız. Həm səsinizdə, nəfəsinizdə, sənətinizdə, o cümlədən də üzünüzün simasında təcəllü edir. Mikail Müşfiq obrazı, qoruyun özünüzü. Hər birinizə təşəkkür edirəm. Qafar müəllim, Əsəd müəllim, can sağlığa üzr edirəm. Rüstəm bəy, dəyərli heyət, çox sağ olun ki, bugün gözəl, maraqlı Mikail Müşfiq poeziyasının nəğmələr şəklində bizə çatdırdınız. Aysin xanım, siz də xoş gəlmişsiniz. Həm salamlaşıb, həm sağollaşırıq sizlə. Siz də Müşfiq poeziyasına üst tutursunuz. Təqdimatınızı sizdən eşidək. İfanız qal sənə qurban. Bəli, böyük sevgilə dinləyəcək. Çox sağ olun ki, siz də gəldiniz. Çox sağ olun ki, siz də töhfəniz ayrıca bir bizim üçün qismətin naxışına çevriləcək. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, Mikail Müşfiq poeziyasının görüşündəydik bugün canlı olaraq. Bax, deyirik, o həmişə qəlblərdədir. Mikail Müşfiq poeziyası heç vaxt bu sevgi, bu əzəmət, bu vüqar, bu nikbinlik, bu coşğu və sonda yenə də deyirik, bu işıq bütün tükənən deyil. Bütün oxucuların ürəyində əbədi yaşardı. Biz olan dövrlərdə də, olmayan zamanlarda da bircə kəlmə deyirik, nə qədər danışsaq da, gəlin bu cümlə ilə, bu nida ilə tamamlanaq. Mən bilirəm ki, Mikail Müşfiq poeziyası bugün dilə gəldi. Siz dəyərli təhlilçilərin sayəsində, musiqinin sayəsində onun ruhu bugün buradaydı. O dolaşdı ki, bu qədər düşüncəmiz də, ünsiyyətimiz də rəvan və rahat getdi. Bircə kəlmə elə hər birimiz, mən düşünürəm ki, bütün burada əyləşənlərin adından, bütün oxucuların adından söyləyirəm ki, Müşfiq poeziyası, ümumiyyətlə, Mikail Müşfiq ruhu, biz səni əbədi sevirik. Bu sevgi həmişə gərəyimizdir. Buyurun.